Xoş gördük hörmətli tamaşaçılarımız və çox dəyərli muğamsevərlərimiz. Muğamın səsi Lider televiziyası vasitəsilə yenidən sizin qarşınızdadır. Bizim bir tək missiyamız var, bir amalımız var. Muğamlarımızı təbliğ etmək, muğamlarımızı gözəl şəkildə hər həftə sizə çatdırmaq. Azərbaycan muğamı bizim qədim milli sərvətimizdir. Hamımız, bütün azərbaycanlı olaraq milli sərvətimizi qorumaq hər birimizin borcudur. Bugün isə studiyamızda maraqlı qonaqlarımız hər zaman olur. Bugün də maraqlı bir qonağımız var. Azərbaycan Respublikasının əməkdar artisti Rəhlə xanım Bəndəliyeva. Xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Yaxşıyam, sağ olun, çox sağ olun. Tamaşaçılarımız istəyirik, siz də salamlaşasınız. Mən də tamaşaçılarımızı salamlayıram. Hər vaxtınız xeyir olsun deyirəm. Xoş günlər arzulayıram. İnşallah gözəl musiqilərlə feyziyab edərik. İnşallah. Mən əminəm ki, bugün bizim tamaşaçılarımız musiqi ziyafəti yaşayacaqlar. Sizin ifalarınızla İnşallah. Və sizin müşahidə edən musiqiçilərimizlə, çox dəyərli musiqiçilərimizlə bugün gəlmişsiniz bizim verilişimizə. Mən istəyərdim ki, musiqiçilərimizi ayrı-ayrılıqda təqdim edəsiniz tamaşaçılarımıza. Tarda bir dəyərli qardaşım Elman, Kamançada, Elvin. Klavişdə. Azad qardaşım, Nağarada, Teymur. Nə gözəl və istəyərdik ki, biz irəliyən dəqiqələrdə bizim söhbətlərimiz əlbəttə davam edəcək, maraqlı söhbətlərimiz olacaq. Mən bilirəm ki, sizin arxiviniz çoxdur, yəni həm musiqi bagajınız güclüdür, həm bir çox nüanslar var ki, söhbətlər var ki, onları edəcək, tamaşaçılarımız da bizi izləyəcəklər. İnşallah. Və istəyərdim ki, ilk ifamız gəlsin, ilk ifa ilə salamlayarsınız tamaşaçılarımızı, hansı ifa gələcək? Gözəl bir dinkəş təsniflər oxuyarıq. Thank you.
sensiz günümü bir gün saymadın. Hayır şer kardeştir dey batalar, gittim hiçbirine fark da koymadın. Kalan az can dedim, gönlüm şad oldu. Kalan az can dedim, gönlüm şad oldu. Kanmaza ders dedim, emek bad oldu. İster kohum oldu, ister yad oldu. Ayırmadım, yamanlığa uymadım, uymadım. Səsiniz var olsun deyirik. Sağ ol, çox sağ olun. Gözəl İlkeş muğamı ifa etdiniz Bəhram Nəsibovun təsnifi ilə. Amma bu ifa etdiyiniz yəni İlkeş şeirində o bir şeir biraz marağımı cəlb etdi. Kimin şeiridir? Bu Aşıq Çamandarın şeiridir. Aha. Bu şeiri o verilişlər gedirdi telekanalların birində. Orada bir Çamandar adında bir oğlan oxumuşdu.
Mən elə bildim ki, öz üçündür. Ancaq bu şeiri doğrudan mən elə bil ki, mənim üçün yazılıb. Bu mənim təbiətimdən, içimdən gələn bir qoşmadır. Ona görə mən bunu sevə-sevə oxuyuram. Ay, nə gözəl. Elə mən də sözlərinə fikir verdim. Çox, yəni mən məndə bilirsiniz, mən biraz aşıq mahnılarına çox üstünlük verirəm. Məndə dastanlar var, kitablar var. Bir gün elə kitabları varaqlayanda bu şeiri gördüm. Ha, dedim, demək bu Aşıq Kamandarın şeiriymiş. Elə əvvəl elə bildim ki, o müğənninin öz şeiridir, ancaq baxdım ki, yox. Aha, çünki mən Mehir Beytə fikir verdim ki, orada Kamandar adı... Kamandaram, Aşıq Kamandarındır, bəli. Bəli, o adın orada yəni qeyd edib. Mən bilirəm ki, siz bu sənəti sevərək gəlmişsiniz. İçiniz doludur, aşıb daşırsınız bu sənətdən ötürü, min bir cəfalara dözmüşsünüz, dəfələrlə bizim söhbətlərimiz olub ki, yəni danışırdınız ki, hərdən olurdu, məhdudiyyətlər olurdu, yəni ki, bu sənətdə, yəni o əlinizdə olmayan səbəblərdən dolayı müəyyən işlərinizdən qalırdınız. Mən istəyərdim biraz əvvəldən danışaq, çünki ilk dəfədə bizim verilişimizdə qonaqsız, həm bizim Muğamın Səsi verilişinin tamaşaçıları, izləyiciləri də biraz xatırlatma edək onlara. İndi mən uşaqlara baxıram ki, valideynlər gətirir ki, doğrudan deyirəm ki, mən nələr çəkmişəm. Bəli. Mən özümü öldürməyə qalxmışdım ki, mən ya öləcəm, ya oxuyacam. Mən bir gün mənim Allah keçənlərə rəhmət eləsin, əmim... Dedi, atama gəl, bu qızı qoyaq pedagoji universitetə. Məllim. Mən də içərdən işidirəm. Belə də, laf belə pul gücünə də olsa, bu qızı qoyaq məllim olsun. Mən deyim, bir qəpiz də istəmirəm. Atama dedim ki, papa deyidi. Dedim, bir dənə mənə icazə edir. Bir dəfə özümü sınayım da. Dedilər, yox, yəni ifaçılıqla. El oba bizdə, mən hamı məlum olan... Bilirlər ki, mən Qərbi Azərbaycandanım, Qafan rayonundan, Kürüt kəndindən. Yəni, bizim kəndimizdə dağlıq bir kənddir. Yəni, bizim tərəfdən heç oxuyan olmamışdı mənə qədər. Əli Mehdiyev rəhmətliyi olmuşdu, operan salisti olmuşdu. Ondan sonra mən olmuşam. Yəni, mən getdim, nə bilim, bəlkə uzunçuluq eləyəcəm. Yox, ya, səhvələ. Keçmişdə bir kravatlar vardı, dəmir kravatlar. Allah ölünəz rəhmətlisi, anam rəhmətli, orada yun dedib yığmışdı. Dedim, evimizdə Türkən qəsəbəsində olub, düz dənizə yaxınıq. Dedim, özümü öldürəcəm. Getdim, girdim o yunun içinə, qıfın pəncərədən girdim, qıfıl bağlıydı çöldə. Dedilər ki, ay, səhərə kimi mən axtardılar, orada yatdım. Mən axtardılar, dedilər, yəqin bu qız doğrudan özünü öldürdü. Sonra nəsə tapdılar məni, atam öpdü alnımdan, dedi, Kim nə deyir desin, bu gecə sənin bu hərəkətin məni öldürdü, diriltdi. Öfdə alınmadan dedim, get, həmişə bir dənə Allahdan istəyirəm, həmişə alın açıq gəcəsən. Alın açıq olsun. Get, uğurlar arzu edirəm. Gəlmə, həmişə atama deyirdim ki, sənin bir sözün var, onu mənə demədin, həmişə dedi, get, nəfəsim səninlə olsun. Nə gözəl. Gəldim də 17 yaşım vardı, asesinalı mənə götürmədilər. Yaşınızın az olduğundan mı? Yaşımın azı. Otdum, ağladım, mənə daha qoymayacaqlar. Nəsə gəldim, bir tikiş fabriki vardı, orada işlərdim, orada işləyikdə Özvaliyyat kollektivlərinə getdim. O bir ili Allahın köməklə girdim. Sonra siz Lalə qızlarda da çıxışlarınız olur. Bəli, mən ikinci kursdan Devlet Filarmoniyasından 77-ci ildən Lalə qızlar ansamblına daxil olmuşam. Gələn il mənim 40 illiyimdir. Güzel. Buradan Ceyran xanımı salamlayıram, qızlarımızı salamlayıram. Çox zəhmətimi çəkib Ceyran xanım mənim. Ondan dayanmadan işləmişəm. Ailədə qurmuşam, körpələrimlə, rayonlar, bütün da hər yana. Yəni, çətinlik, yəni sənət fədaisi olmuşam. Sənət fədaisi olmuşam. İndi arada da yenə bağlandım. Muğam teatrında bir iki il işləmişəm. Sonra silahlı qüvvələrin ansamblında işlədim. Müəyyən səbəblərdən ayrıldım. Mən sizin müsahibələrinizin birində izləmişdim ki, siz Lalə qızlarda, Lalə qızlar ansamblı var idi. Mən düşündüm ki, əslində, bəlkə siz qız ansamblına gəlirsiniz. Çünki el şənliklərində mən dəfələrlə görmüşəm ki, sizin xanım ansamblından ibarət ansamblınız var. Bəlkə də bu Lalə qızlar ansamblından qalıb sizdə bu adət ənənə. Mən belə düşünərdim. Yox, qadın toylarında qadınlar olmalıdır da. Yəni, mən...
doğrudan mən Lalə qızlara o qədər öyrəşmişəm ki, Allah Ceyran xanımın canını sağ eləsin. Da Mirana mənə deyəndə da qızların bəziləri səyahətdədir. Ona görə qaldım belə. Əslində yəni qız ansamblına gələn qızlar. Qardaşıma zəng elədim. Qardaş məni müşahidə edə bilərsən dedi bacı baş üstə. Sağ olsunlar, hər birisinə ayrı-ayrılıqda təşəkkürlərimizi bildiririk. Ayrı-ayrılıqda tanıdığım, hörmət etdiyim musiqiçilərimizdirlər. Və mən birisi nə maraqlıdır mənə? Lalə Qızlar Ansambli yarandı. Bəli. Ceyran xanımın... Lalə Qızlar Ansambli 64-cü ildən yarandı. Ceyran xanımın təşəkkürsü ilə yarandı. Niyə yarandı? Yəni, bəlkə o vaxt mən düşünürəm ki, qadın ifaçılarımızı, qadın xanəndələrin qoymurdular oxumağa. Ya o ansambl ondan mı irəli gəldi, yarandı? Ya, çünki Ceyran... o dövrdə Humayun ansambli də var idi. Bizim dəyərli sənətkarımız, xalq artisti, Allah ona can sağlığı versin. Çox Əlbağın ansamblar vardı. Əlbağın Məmmədovun, Ağası Məşədbəyin ansamblı vardı. Əli Ağa Quliyevin, Ağası Məşədbəyin. Aha. Əli Ağa Quliyevin ansamblı, Əhsən Dadaşovun, Həbib Bayram, çox ansamblılar olub. Ceyran xanım da fikirləşib ki... Qız ansamblı yoxdur deyə. İşləyirmiş Asif Zeynalıda, tar müəllimə. Mühlət müəllim tələbəsi olub, Firuz müəllim tələbəsi olub Ceyran xanıma. Çox tələbələr olub. Orada fikirləşib ki, mən də bir ansambl düzəldəcəm qızlardan ibarət. Bəli, qızlardan ibarət düzəldib, ansambl, tar, kaman, hər şey olub, ancaq nağara olmayıb. Nağaranda bir oğlan götürüblər, sonradan Allah rəhmət eləsin, Esmira Cəfərzadəni bizim Astevedə Salman rejissor olub, o gətirib, o ansamblında genişləyiblər. Mən elə bir ki, 10 il o ansambl, 12 ildən sonra mən o ansamblaya getmişəm, yaranma tarixindən sonra. Aha, o ansambl, Lalə Qızlar Ansamblı sizə nə qazandırdı? Çox şey. Məsələ? Təhnə mədəniyyəti, yəni Ceyran xanım elə bir insandı ki, həm dostu, həm anadı, hər tərəfli bir insandı. Həm puxtələşdiniz, xanəndə kimi yetişdiniz. Bəli, səhnə mədəniyyəti, səhnəyə gəlişi, oturuşu, qəzəllərin bölməyi, hansı bir müğənni səhnədə qəzəli düz oxumurdusa, yığırdı hər konsertdən sonra. İradlarını bildirirdi. Hamı iradlarını bildirirdi, danlayanı danladırdı, ağladanı ağladırdı. Ancaq mən dayanmadan məşq eləmişəm. Elə bil, mən oktyabrda gəlmişəm. May ayında, 78-ci ilin may ayında mən filarmoniyada birinci qırmızı adım gedib. Yəni, mən dayanmadan çalışmışam. O da belə bir insandı ki, sevir ki, müğənni qəzəlləri dəyişsin. Bəli, bir qəzəli dayanmadan hər konsertdə eyni-eyni oxumağı sevmirdi. Mən də öyrənirdim, qəzəlləri öyrənirdim, çalışırdım ki, onun... Məndən xoşu gəlsin da, mən desin ki, hə, bu müğənnim yaxşıdır. Elə oldu ki, 8 aydan sonra mən aparıcı müğənni qoydum ansambla. Ondan sonra da işləmişəm, heç Asif Zeynalını bilməmişəm, nədər oxumuşam. Müəllimim, Allah rəhmət eləsin, Vahid Abdullayev. O qədər qastrollara gedirdim, bir gün dedim, Vahid müəllim, Humayının ayağı qaldı. Bir də ki, Şurun ayağı qaldı, dedi, valla biri qaldı Zakatalada, biri də qaldı Naxçıvanda. Qastrollarımı sayırdı. Biraz tez götürdüm deyə, deyirdi, tez götürməsən, səni qoymazdım oxuyasan da, belə fikirdəsin. Belə. O, Lalə Qızlar Ansamblı ilə danışmışkən və mən orada sizin bir neçə yəni, kollegalarınızı da görmüşəm. Firuzə İbadovanı görmüşəm. Onlar məndən qabaq işləyib. Onlar sizə, yəni sizə... Mən Kəmalə Rəhimləyi ilə işləmişəm. Kəmalə Rəhimləyi ilə işləmişəm, biraz. Sonra o da gedib, sonra bizim qızlarımız olub, yaxşı muğam oxuyanlarımız olub. Çimdaz Şirzadova, Nərman müəllimin tələbəsi olub. Sonra Lətafət Qasımov olub, yaxşı oxuyanlarımız olub. Mahnı ifaçılarımız olub. Sonra onlar geri mi çəkildi səhnədən? Ailə qurdular, ailəsi ilə. Yəqin uşaqlarla çətinlikləri oldu. Hamı çətinliyə dözmür ki. Əlbəttə. Mən çiynimdə sənətimi daşımışam, bəli. Əllərimdə, qollarımdan uşaqlarımı tutmuşam. Mən yadımdadır, biz həm söhbət olmuşduq Rəhlə xanımla və qeyd etmişdi ki, mən elə olurdu ki, qastrola gedirdim, evladım arxam cağlayırdı, yarı rəyim burada qalırdı, amma sənətinizin də dalınca gedirdiniz. Sizə bu şərəfli yolda biz bir daha...
Uğur arzu edirik. Ne yaxşı ki bu yoldan çəkinməmisiniz. Hər zaman üzərinizdə işləmişsiniz. Yəni sizdə də ifaçılara, xanəndələrə də qalan tamaşaçıların sevgisi və alqışları olub. Nə istəyirik ki biz? Mənim körpə idi mənim evladım, böyük. Özü istəyirəm böyüklərimizdən. Demək, özüm aparırdım o qastrollara. Demək, Naxçıvana getdik, saatlı Ağcabədə apardım, sonra Tacikistana gedirdik. Oraya gedəndə yoldaşım dedi ki, uşaq yaş yarımıdır. Dedim, aparma. İnanırsınız ki, mən həyatda həmişə deyirdim, heç bir qüvvə məni sənətdən ayırmaz. Allah sizə də qismət eləsin. Evlad doğrudan hər şeydən ayırar evlad. Mindim təyyarəyə, qalxanda elə bir ürəyim qaldı. O qədər ağlamışdım, səsim tamam oturmuşdu. Demək, konsertlərimiz gedir. Orada da mən, Allah canını sağ eləsin, Zeynəb Xanlarovanın, gözəl sənətkarımızın. Mahnılarını oxuyurdum. Maldav mahnısı oxuyurdum. Sonra bir neçə mahnılarını oxuyurdum da, xarici mahnılarını. Deyirlər ki, ay Zeynəb xanım, sən bir aparıcı müğənnim, deyib bu qızdır. Səsim çıxmır da. Ancaq elə bir ki, oxuduğum reydən şurları oxuyuram, la, səsim belə batıb. Şitanlarını oxuyuram. Bir həftə keçdi, nəsə biraz özümə gəldim. Sonra mən gəlb Ceyran xanıma deyilə, bu qızı niyə çıxartmırsan sən axırda ki? Bir həmin qızdı da uşağın qoyub gəlib, səsi batıb ağlamaqla. Yəni, belə şeylər olub. Nə bilim, Allah hamıya can sağlığı versin, bu günümüzə şükürlər olsun. Bəs Ceyran xanımdan mənim yaxşı səfərlərim olub. Konsertlərim olur. Mən deyil, ad dalmışam, o ansambl dalmışam. O ansambl dalmışsınız. Sizin bu fəxri adınızdan da, konsertlərinizdən də ilərləyən dəqiqələrdə bol-bol söhbət edəcəyik. Amma istəyərdik sizdən növbəti ifanı alaq. Bir kəski günah
iş tuta alemde hemişe. Sonra kocalan vaxtı ibadet ne yalayasın, ne yalayasın. Oh,
var olsun deyirik. Çox sağ olun. Teşekkür edirik. Və təsnif ilə başladınız. Mahur muğamını ifa etdiniz. Və sonda ifa etdiyiniz, hər birimizin sevə-sevə dinlədiyiniz canlı karifeyiniz Zeynəb xanım, xan var barı bir tanım. Mənim, mənim sözlərinə canlıyam. Ya bir olar, ya iki. Bəli, çox gözəl bir əsərdir, çox gözəl musiqidir. Hər birimiz, ümumiyyətlə, mən belə düşünürəm ki, artıq yəni, müşahidələrim bunu göstərir ki, Zeynəb xanım sənətə gələndən o vaxt ki, yəni nə qədər ki xanımlarımız istər sizin kolleqalarınız olsun, yəni sizin yaşadığınız dövr olsun, istər yeniyetmələr olsun, gənclər olsun, hər biri mən belə düşünürəm ki, yəni belə görünür ki, Zeynəb xanıma baxıb da həvəslənib bu sənətə gəldilər də, deyilmi? Sözsüz ki, o vaxtlar hamı Zeynəb xanıma baxıb. Nəzakət Məmmədovu, Allah rəhmət eləsin, Rubadə Muradova. Yəni bizim devrimizin sənətkarları, bəli, Şövkət xanım olub. Yəni biz bunların hamısı Sara xanım, biz bunların hamısı ilə demərəm, yəni Zeynəb xanları bana elə olmamışıq. Ancaq bütün müğənnilərlə biz məhsul bayramlarında o vaxt bizim liderimiz Heydər Əliyevin vaxtında, Allah rəhmət eləsin, bizim məhsul bayramlarımız olurdu, təşviqat qatarlarımız olurdu. Orada mən bütün, biz az konsertdə, Azərbaycan Dövlət Konsert Birliyinə bütün tədbirlərdə olurdu. Bütün müğənnilərlə, Şövkət xanımına, Elmirə xanımına, Allah can sağlığı versin Elmirə xanımına, gözəl sənətkarımız, Sara xanım, Tükəzban xanım, dünyasını dəyişiblər, hamısı rəhmət, Allahdan rəhmət diləyirəm hamısına. Yəni biz bunları görə-görə gəlmişik, hərəsindən bir şey götürmüşük. Qaldı ki, mən Əlbaba Məmmədovun mahnılarını sevə-sevə oxumuşam. Arif Babayın mahnılarını, Teymur Mustafayın mahnılarını, yəni kişi sənətçilərimizə çox mən önəm vermişəm, qulaq asmışam, yəni Məmməd Bağır Bağırzadədən çox mahnılar öyrənmişik. Sənətkar gərək indiki yaşında da öyrənə, dayanmayan. Bəli. Dayandınsa yatdın. Bəli. Və mən ona görə dayanmamışam da, yəni mən həmişə axtarışda olmuşam. Elə bax, mən elə bir ki, toy şənlişlər də olsun, məsələn, deyilə bəzən ara mahnılar. Bir də görsən ki, istəyirlər də o mahnını. Mən elə hazırlayıram ki, ikinci dəfə onlar mənə istəyəndə, mən o mahnıya hazır ol. Bəli, yəni yox, yox sözü sənətkara lazım deyil. Bəli. Biz bəyə... Yəni, hər mahnı da oxumaq olmaz, gəl öz ruhuva uyğun mahnılar oxuyasın. Düzdür. Biz bəyə... Lalə Qızlar Ansamblından danışdıq. Lalə Qızlar Ansamblı dediniz ki, həm Azərbaycan rayonlarımızda Naxçıvanı qeyd etdiniz və bir çox Orta Asiya, rayonları bütün və Azərbaycan hüdudlarında belə artıq bu Lalə Qızlar Ansamblı yəni gedirdiniz. Bu konsertlərin yəni məqsədi nədən ibarət idi? Nə idi? Xanəndələri mi tanıtmaq, ya Azərbaycan musiqisini mi tərənnüm etmək? Xanəndələri ya tanıdan nazirlik, mədəniyyət nazirliyindəndir. Xanəndələri tanıdan efirlərimiz. Bəli, orası elədir, amma Lalə Qızlar Ansamblının yəni missiyasını başa düşmək istəyir. Lalə Qızlar Ansamblından tək demirdilər ki, Rəhilə var orada, ya Kəmalə var. Yox, qızların hamısına balet edirdilər. İstər ifaçıları olsun, istər müğənniləri olsun, istər məsələn Ceyran xanım olsun. Hamının özə bir ki, sevəni var idi. Anladım. Yəni, bu konsertlərin məqsədi tanıtmaq mıydı xanəndələri? Biz Dövlət Konsert Birliyinə gedirdik, göndərirdilər bizi konsertlərə. Bəli, dövlət tərəfindən gedirdik. Məsələn, konsert verirdik, biz elə bir ki, öz hesabımıza işləyirdik. Öz konsert verib, o konsertin məbləğini biz alırdı. Qanarları siz alırdınız. Anladım. Bilirsiniz niyə mən soruşuram? Çünki Lalə Qızlar Ansamblı artıq yoxdur. Yox demək olmaz. Yəni, o tərkib yoxdur, mən onu demək istəyirəm. O tərkib. Bilsin niyə yoxdur? Əvvəl hər şey pulla ölçülmürdü. İndi hər şey pulla ölçülür. Mənim orada xeyrim var, mən gəlim çalın. Ancaq əvvəl belə deyildi. Deyirdin ki, Lalə Qızlar Ansamblına işləyərsən, canla başla, məni götürərlər oraya. Əvvəl bu var idi. Ancaq indi, bilmirəm nədəndirsə, hər şey... Hamı deyir ki, mən boş vaxtım niyə keçirəm burada, mən bir dənə, nə isə mənim, nəsə olacaqsa gəlim də ora. Yəni müəyyən məbləqdə qanarlar tələb edirlər. Bəli, qanarlar tələb edirlər. Ondakı haradan bizim iş olmadığı üçün, məsələn, indi müəyyən qızlarımız var, qarmon çalanımız var, Rəyana xanım, nə vaxt isə Ceyran xanım çağırsa hazırdır, kəman çalımız var, Mehriban xanım, Nağra Arzu bizdə qızlarımız var.
Mənim özümdə nə vaxt isə ki, filan vaxtı bir tədbirimiz var, biz orada hazırıq. Hı-hı. Yəni bu qızda saz çalanımız var, Ülviyə. Kanon çalanımız var, qızın adı yadından çıxdı. Yəni bizim o Samirə də bizim ansamblda işlədi, Şərqiyə də bizim ansamblda işlədilər biraz. Hı-hı. Bir müəyyən vaxtı. Hələ Samirəyə Ceyran xanım dedi ki, gəl bu ansamblı götür işlə. Məsələn, o da yəqin üçlük istədik, ona görə gəldim. Samirə tarifatçısı Samirə. Bəli, tarifatçısı, bəli. Sizinlə işləyir. Aha. Qız ansambllarımız ümumiyyətlə... Şərqiyədə də Şamanşah sizdə. Zərgələm xanımdır. Sağ olsunlar, onlar da məsələn bizlə konsertlərimizdə iştirak ediblər. Mənlə televiziyalarda çıxış eləmişik. Yola televiziyada çıxış eləyəndə Ceyran xanım dedi ki, yerimi verəcəm bu Samirə xanıma. Nə baxıram, o da efirlərdədir. Uğurlar arzu edirəm ona. Təşəkkür edirik. Ümumiyyətlə, Lalə Qızlar Ansamblına niyə mən toxundum? Çünki indi qız ansamblarımız ancaq el şənliklərində, sonra bayaq siz qeyd etdiniz, qadın məclisləri, qadın xanalarında rast gəlmək olur. Yəni, efirlərdə Lalə Qızlar Ansamblı kimi, Ceyran xanım kimi yığıb da qızları, qızlardan ibarət bir ansambl... Yox, onu heç kəs eləyə bilməz. Bəli, etmirlər. Amma siz o dövrdə yaşadığınıza görə bizim gənc xanəndələr bilmirlər. Qeyri mümkün. Bəli, gənc xanəndələrimiz bilmirlər, yəni indiki dövrdə yaşayan, ona görə mən onu... Hələli Seyran xanımdır, məsələn, tarçalarımız var, Humayi xanımdır, dedim Samirədir, bəlkə də yenə var, arxada tanımdır. Bəli, Filarmoniyada çalışan çox xanımlarımız var ki... Orkestrdə çalışan qızlarımız var, Allah hamısına can sağlığı, ancaq hələli Seyran xanımdır, xalq artisti, neçə müğənilərin... Yetişməsinə səbəb olur. Bəli, neçə müğənilər... Demək olar ki, Lalə məktəbi var da, Lalə qızların məktəbi var. Lalə qızlar, yəni siz tarixçəsində bilirsiniz, Lalə kimin adı idi? Lalə, deyil, Ceyran xanımın sevdiyi bir güldür. Aha. O da ansamblı yaradıb ki, bir solmayan Lalə bəxş edeyim Azərbaycanı. Aha, yəni heç kimin adı deyil, sadəcə Ceyran xanımdan bu... Ondan sonra nəvəsinə qoyub onu. Ay, nə gözəl. Ansamblılardan qoyub nəvəsinə Lalə. Ondan da bir dənə nəticəsi var. Lap yaxşı. İstəyərdik ki, biz sizi daha çox dinləyək. Hansı repertuarla inşallah indi qonaqlarımıza feyziyyət edəcəksiniz? İrəvanda xal qalmadı bu yax. Ay, nə gözəl. Gəlsin o zaman.
torpağı vətəndir, daşı vətəndir. Uzaq əldən gələn səadətim var, ağarmış kimi qaşı vətəndir. Nə də bir gedən görürəm, yolları səhrada itən görürəm, arxaya baxıram, vətən görürəm, qarşıya baxıram, qarşı vətəndir. Səbir ver mənə. Ancak beni heyret ver, gel gel.
Teşekkür ederim. Erefler Tağıyev musikisiyle siz sonda ifamızı sonlandırdınız. Yine de Zeynep Hanım Hanlarova'nın repertuarına toxundunuz. Elbette her birimiz Zeynep Hanım repertuarına toxunuruq. Çünkü onun repertuarı o kadar genişdir ki, o repertuardan yan keçmək mümkün değil məncə. Ve siz bayağı qeyd etdiniz ki, sizin Filarmoniyada güzel konsertiniz baş tutub. O konsertdə mən istəyərdim ki, biraz kısaca da olsa məlumat verəsiniz. Neçənci ildə oldu, necə oldu başa gəldi, yəni necə oldu qərar verdiniz ki? 2008-də, 2008-ci ildə mən, demək olar ki, mən sənətdən tamam küsmüşdüm. Səbəb? 30 ildir elə bir sənətdəydim. Yəni, sənətimin qiymətini almamışdım, tamam küsmüşdüm. 2007-də musiqi bayramımız günü məni əməkdar artist adı verdilər. Sağ olsun prezidentimiz. Təşəkkürümü bildirirəm nazirimizə, yəni mənə təqdim elədi. Ondan sonra elə bir ki, doğrudan yaşamaq istədim. Məsələn, öyrənmək istədim. Daha çox sənət eşqi oldu. Bəli, sənət eşqi oldu. Yəni adama dəyər verməm. 30 il dayanmadan çalışmışdım. Sonra belə Ceyran xanımla qərara gəldik ki, Filarmoniyada bir yaradıcılıq gecəsi eləyək. Sənətkarlarımız da olmuşdu. Pis olmadı, yaxşı oldu. Düzdür, mavi ekranlarda işıqlanmadı. Mən sakitəm də, yəqin ona görə. Amma gərək işıqlandırar bizim. Eləmədilər. Neçəsinə dedim, eləmədilər. Sağ olsunlar. Ancaq yaxşı konsertim oldu orada mənim. Nə gözəl. Daha bol-bol uğur arzu edirik sizə bu çətin şərəfli yolunuzda. Doğrudan çətindir. Konsert vermək çox çətindir. O vaxt nə vardı? Biletlər satılırdı, özlər satırdı. Sən konsertini verirdin. İndi çox çətindir. Gələk özün ya sənətlə məşğul olasan, yoxsa biletinlə məşğul olasan, yoxsa gələn qonaqlarla məşğul olasan, çox çətindir. Bəli, bəs indi hazırda hansı yaradıcılıq işləri ilə məşğulsunuz? Ya pedagoji fəaliyyətmi, ya yeni təsniflərmi, muğamlarmı, səs yazmalarmı edirsiniz? Nə edirsiniz? Mahnılar üzərində çalışırıq. Yəni, mən bir silsilə Məlahət Həmid qızı, Allah rəhmət eləsin onun mahnılarını ifa eləmişdim. Bir albom onunla mahnılar ifa eləmişdim. O mahnıların, mən də Allah rəhmətinə getdi, xalq mahnıları işləyirəm. Yəni, ürəyimə yatan, müəllimlikdə vaxtında gərək eləyərdim müəllimlik. Allah Səkinə xanına can sağlığı versin, gəl, getmədim. Biz nətərdir, Ceyran xanımla işləmişəm, mən bunu heç vaxt keçib tələbə hazırlamamışam da. Özünüzdə xəyanət mi düşünürdünüz? Bəli, nəsə elə bilirdim ki, nəsə ona bir xəyanət eləyərəm doğrudan da, yəni istəməmişəm da ona. Nəsə o mənə incisin. Ona görə fikirləşirəm ki, yəni mən işləyirdim orada, biraz itkilərim oldu, anam da rəhmətə getdi. Bir ara qaldım sonra. Fasilə verdiniz? Bəli, fasilə verdim, 5 aydır. İndi sağ olun ki, çağırmışsınız. Sənətkar dayandısa demək ölüb. Mən belə düşünürəm. Həqiqətən. Efirlər də gərək sənətkarları öldürməsin. Mənəvi öldürürlər. Daxilən öldürürlər. Ona görə çağıranda istər-istəməz sənətkar axtarışda olur ki, görən nə ifa eləyim, görən bu qəzəli oxumuşam, eşidiblər, təzə bir qəzəl oxuyum. Yəni istər-istəməz insan öz üzərində işləmək istəyir. Siz bayaq vurguladınız ki, yəni ürəyinizə yatan təsnifləri ifa edirsiniz, ürəyinizə yatan xalq mahnıları. Bəs yəni bu xalq mahnılarından sabah bizim Azərbaycan musiqi aləmində dəyərli bizim həm bəstəkarlarımızın mahnıları var, həm də məsələn Əlbaba Məmmədov kimi silsilə mahnıları. Əlbaba Məmmədov özü deyir ki, mən bəstəkar deyiləm, amma Əlbaba müəllimin yəni hansı muğamları vərəqləsək, orada Əlbaba müəllim əsərinə, Əlbaba Məmmədov əsərinə rast gələrik. Konsertlərimin açılışında uzun illər min yaşasını oxumuşam. Sonra Əlbaba Məmmədovun ömür deyil, yaşa, ürək deyil. Səfərdəyəm, bəli, Səfərdəyəm mahnısını çox oxumuşam. Əlbaba müəllimin mənim mahnılarını çox oxumuşam. Yəni, bəyək dediniz ki, ürəyimə yatan mahnılara müraciət edilən. Əlbaba müəllim, mən Asif Zeynalgin həmişə arzulamışım ki, Əlbaba müəllimin tələbəsi olum. Əlbaba müəllimi niyə çox istəyirəm? Çox qəzəl xandı o. Bəli. Çox qəzəllər. Mən Allah rəhmət eləsin, Vahid Abdullayevin tələbəsi oldum. Yəni,
tələbəsi olmuşam. O da yaxşı müəllim olub, yaxşı ürəyi olub. Bəli. Yaxşı öyrədir. Siz vurğuladınız ki, Əlbaba Məmmədov qəzəliyyatı, şeiriyyatı güclü bilir. Biz muğam müsabiqəsi ərəfəsində həmişə uşaqlar, bizim yəni orada iştirakçılar çalışırdılar ki, daha çox oxunmayan qəzəllərə müraciət etsinlər. Bəli. Çünki insanı canlı efirdə həyəcan basırdı, hardasa yaddan belədir, çıxırdı söz. Amma inandırım sizi, Əlbaba Məmmədov oxunmayan qəzəllərdə belə saxlı, yəni ifanı bitirdikdən sonra uşaqlara, yəni oradakı iştirakçılara, gənc xanəndələr iradını bildirirdi ki, sən filan beytdə, filan yerdə səhv oxudun. Ondan sonra biz hamımız məhdər qalırdıq ki, biz axı nə ifa edək ki, onu Əlbaba müəllim səhvimizi tutmasın. Mən indi özüm az 40 ilə yaxında gələn 40 il. Mən özüm oxuyanda da ehtiyat eləyirəm. Axtarıram, sözlər görüm, kimin sözləri oxuyuram. Görsən, bunu düz oxuyuram. Mən Məmməd Bağırın bir mahnısını oxumuşam. Reyhanı babanı, bu mahnı oxumuşam. Onu mən çox sözləri başa düşmürdüm. Mən Şahin Fazilin qəzəlini tapdım. O şeiri oradan düzgünün götürdüm. O da ceyranı qapılan apardı. Mən xəbər göndərdim o qəzəlxana. Dedi, aslan da demək olar, qaplan da. Mən də dedim, daha Məmməd Bağır oxuyub, qaplan qoy, mən də qaplan oxuyum. Nə gözəl. Rəhlə xanım, bizim həqiqətən söhbətlərimiz gedir. Həm gözəl repertuarla gəlmişsiniz bugün bizim verilişimizə. Amma nə edək ki, bizim verilişimizin yavaş-yavaş axırlarına doğru biz irəliyirik. Yəni, hər şeyin başlanğıcı olduğu kimi sonu da var. Ona görə də mən istəyərdim ki, siz sonunda tamaşaçılarımıza nə demək istəyərdiniz? Can sağlığı arzulayıram. Sülh, əmin amanlıq arzulayıram. Allah taala özü kömək olsun, bu qara bulutlar xalqımızın üstündən İnşallah. Çəkilsin. Həmişə xoş musiqilər, nəğmələr, musiqi qədər ömür arzulayıram. İnşallah. Çox sağ olun. Sizə bir daha təşəkkürümüzü, minnətdarlığımızı bildiririk və sizi müşahidə edən bizim dəyərli burada sənətkarlarımız var. Onlara təşəkkürümüzü bildiririk. Var olsunlar ki, bugünkü gözəl müşahidə görə və əlbəttə tamaşaçılarımıza təşəkkürümüzü bildiririk ki, Qızıldan dəyərli vaxtınızı sərf etdiniz, bizim verilişimizi izlədiniz. Və mənim də sizinlə sağollaşacağım, amma sağollaşmadan öncə təşəkkürlərim olacaq. Hər zamanki kimi bizim çəkilişimizə şərait yaratdığına görə və yaxından maraq göstərdiyinə görə, gözəl şəraitlər yaratdığına görə bu gözəl Tonqal restoranına öz minnətdarlığımızı bildiririk. Siz də dəyərli tamaşaçılarımız hər axşam canlı musiqi dinləmək istəyirsinizsə və öz ad günlərinizi, şad günlərinizi, xına gecələrinizi, ailəvi banketlərinizi gözəl şəkildə qeyd etmək istəyirsinizsə buyurub Tonqal restoranına gələ bilərsiniz və qismət olsa inşallah gələn həftə eyni vaxtda, eyni məkanda görüşmək diləyi ilə sağ olun, salamat qalın deyirik və sonda sizdən bir ifa alıq. Görenlerimin yaşasın.
Gül açır her yasemen, sen dalış
Sevip sevip.